minimum əmək haqqı və pensiya gələn ildən artırılacaq. Nazir Sahil Babayevdən açıqlama var. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız. Bir daha hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Saatın əsas xəbərlərini təqdim edirik. Studiyada Jalə Ədilovadır. Əvvəlcə anonslara diqqət edək. Yaxın şərqdəki silahlı qruplaşmalar Təl-Əvivə qarşı. Husilərin generalı İsraili hədələdi. Maliyyə sektorunda hansı pozuntular aşkarlanıb? Mərkəzi Bankın baş direktorundan açıqlama. Rusiyada qeyri-adi hadisə. Vəfat edən insanların külündən həqiqi brilliant hazırlanır. İndi isə daha ətraflı təqdim edirik. Xəbər verdiyimiz kimi, Bakıda dünya prokurorlarının ilk və yeganə qlobal təşkilatı olan Beynəlxalq Prokurorlar Assosiasiyasının 29-cu illik konfransı və ümumi yığıncağı keçirildi. Baş prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında ölkəmizin ev sahibliyi etdiyi bu mötəbər tədbir barədə danışıb. Qeyd edib ki, konfrans ölkəmizdə hüquq elminin inkişafına təkan verəcək. Beynəlxalq Prokurorlar Assosiasiyasının və dünya prokurorlarının yeganə təşkilatı olan bu qurumun 29-cu illik konfransının başlanışının başlığı keçirilməsi özü ölkəmiz üçün çox mühüm əlamətlər bir hadisədir. Ölkəmizin hüquq ictimaiyyəti üçün, ölkəmizin hüquqçuları üçün, prokurorluq orqanlarının əməkdaşları, hakimlər üçün, ədliyyə işçiləri üçün, bizim vəkillər üçün, elm adamları üçün hüquq sahəsində çox mühüm hadisədir və hesab edirəm ki, bunun çox müsbət nəticələr olacaq gələcəkdə, ümumiyyətlə, hüquq elminin inkişafına ölkəmizdə bu təkan verəcəkdir. Çünki burada 100-ə yaxın ölkənin prokurorluğun nümayəndələri beynəlxalq təşkilatların, nüfuzlu beynəlxalq təşkilatlarının ixtisaslaşdırılmış nümayəndələri iştirak edir. Yalnız onu deyə bilərəm ki, 50-dən artıq ölkə yalnız baş prokuror səviyyəsində təmsil olunurlar. Və yerdə qalanları isə baş prokurorların müavinləri və yaxud idarə rəisləri səviyyəsində təşkil olunurlar. Burada həm, belə deyək, bu platformda ümumi məsələlər müzakirə olunur. Dünya prokurorları qarşısında duran vəzifələr. Siz yəqin ki, diqqətlə baxdınız, möhtərəm cənab prezidentin müraciətinə də, tədbir şurasının müraciətinə də qeyd olundu. Bizi narahat edən, dünyada gedən proseslərdə narahat edən cinayətkarlıqla bağlı proseslər var, tendensiyalar var, xoşa gəlməz, irqçiliklə bağlı var, nifrət cinayətlərinlə bağlı bunlar bizi narahat edir və bütün bu ümumi məsələlər müzakirə olunur. Və bundan başqa bu gözəl platformada ki, burada həm mən öz tərəf həmkarlarımla görüşlər keçirdim, biz iki tərəfli əməkdaşlığa dair memorandumlar imzalayıq, bəziləri barədə imzalanması barədə razılığa gəlmişik və digər tərəfdən yalnız biz yox, digər ölkələrin də baş prokurorları öz aralarında da. Mən sizə deyim ki, bu günə artıq bu iki gün ərzində 100-ə yaxın iki tərəfli görüşlər keçirilibdir. Və bunun təbii ki, müsbət qarşılıqlı hüquqi yardımın göstərilməsi üçün və s. Bu da bir məqamı mən xüsusi qeyd etmək istəyirəm. Bu qurumun tarixində bu ən yüksək göstəricidir ki, bu sayda iştirakçı gəlibdir. Bu da biz nəyi müşahidə etdik? Bu prosesə uzun, böyük bir tədbirdir. Biz artıq 3 ildir buna hazırlaşırdıq bu tədbirə. Və təbii ki, bu, cənab prezidentin birbaşa dəstəyi ilə, siyasi dəstəyi nəticəsində bu belə bir tədbirin keçirməsi mümkün idi və şükür olsun ki, bu baş tutdu. Və biz bizim ölkəmizə marağı gördük, hiss etdik. Ölkəmizin regionda öz sözünü deyə bilən ölkə olması, ölkənin bu regionun ən qabaqçıl ölkəsi olması, bunu biz müşahidə etdik. Çünki o dərəcədə sizə deyim ki, maraq var ki, bizim ölkəmizə gəlməyə tədbir iştirakçılarında. Bunun digər tərəfi də var. Bu hüquqi tərəfindən başqa bunun həmişə eyni zamanda siyasi, mədəni əhəmiyyəti var. Gələn prokurorlar, prokurorluq əməkdaşları bir çoxları öz ailələrindən gəliblər. Onlar Azərbaycanın müxtəlif bölgələrinə səfər edirlər. Hətta tədbirdən əvvəl gələnlər var. Tədbirdən sonra bölgələrə səfərə gedənlər var. Bu da ki, hesab edirəm ki, ölkəmiz üçün çox əlamətlər bir hadisədir. Özünü sülh tərəfdarı kimi göstərən Ermənistan bununla bax qazanıb hərbi xərclərini artırmaqla məşğuldur. Millət vəkili Qaya Məmmədov bu barədə danışıb və vətən müharibəsindən indiyə qədər olan statistikanı açıqlayıb. Kimin? 20-ci ildə, yəni müharibə vaxtı, hansı ki, dövlət, bilirsiniz, müharibə gedəndə dövlətin hərbi xərcləri operativ və digər səbəblərə görə xeyli artır. Ermənistanın hərbi xərcləri ümumilikdə 600 milyon dollardan biraz çox idi.
Bu ilki hərbi büdcəsi 1,4 milyard dollar, gələn il üçün isə 1,7 milyard dollardır. Ermənistan hərbi büdcəsini 22-ci ildən sonra sürətli şəkildə artırdı. Bu artırılmış büdcə, yəni əgər 600 milyon dolları Ermənistan ordusunun normal xərcləri, operativ xərcləri kimi, əsas kimi qəbul eləsək, artırılmış hissə son 3 ildə 3 milyard dollara yaxındır. Yaxın Şərqdən həyəcan verici xəbərlər gəlməkdədir. Son məlumatlara görə İsrail ordusu artıq Livana daxil olub. Şimal oxları adı verilən əməliyyatın detalları isə sıradakı sujetdə. İsrail Livana etdiyi xəbərdarlıqlardan sonra dediyini etdi. Saxal hərbiçiləri Livana quru qoşunlarını məhdud sayda olsa da yeritdi. İsrail ordusunun mətbuat xidmətindən bildirilib ki, quru əməliyyatının hədəfi Hizbullahın hərbi obyektləridir. Quru hücumuna şimal oxları əməliyyatı adı da əbəs yerə verilməyib. Belə ki, Livanla bərabər İsrail Qəzza və digər bölgələrdəki qarşı durmalara paralel olaraq cavab veriləcək deyə məlumatda bildirilib. Əl Cəzirə telekanalının məlumatına görə Hizbullahla İsrail ordusunun quru qoşunları arasındakı qarşı durmada 95 nəfər, hava hücumları nəticəsində isə 105 nəfər həlak olub, 359 nəfər yaralanıb. Livan isə öz növbəsində İsrailin Safet şəhəri yaxınlığına bir neçə raket zərbəsi endirib. Xatırladaq ki, İsrail quru qoşunları Livanın bir çox cənub ərazilərinə doğru irəlilədiyinə görə Hizbullah yaraqlıları su hövzələri istiqamətində qaçıb gizlənməyə çalışır. Məhz həmin ərazilərdə antiterror əməliyyatlarının icra ediləcəyi barədə Livanlılara məlumat verən Saxal komandanlığı Liftani çayına mülki şəxslərin yaxın getməməsi barədə xəbərdarlıq edib. İsraillə yaxın şərqdəki silahlı qruplaşmalar arasında qarşı durma genişlənir. Həmas və Hizbullahın ardınca indi də Husilər İsrail ordusuna qarşı hərəkətə keçib. Yəmən silahlı qüvvələrinin hərbi hava qüvvələri Yaffa pilotsuz uçuş aparatları ilə İsrailin işğal etdiyi Yaffa bölgəsində Saxalın hərbi obyektini hədəf alıb. Bundan əlavə 4 Səmmət 4 raketlə Umm el-Rəşraş bölgəsindəki Saxalın hərbi obyektlərinə tərəf atılıb. Pilotsuz təyyarələr ünvana çatıb. Hər iki əməliyyat uğurla nəticələndi. İsrailə qarşı hərbi əməliyyatlarımız bundan sonra da davam edəcək. Düşmənin Qırmızı Dənizdə və Yaxın Şərqdə hegemonluğuna imkan verə bilmərik. Rusiya ilə Ukrayna arasında şiddətli döyüşlər gedir. Ötən gecə Ukrayna tərəfi pilotsuz uçuş aparatları ilə Belqrada hücuma keçib. Rusiya hava hücumundan müdafiə qüvvələri sentyabrın 30-undan oktyabrın 1-inə keçən gecə Belqrad vilayəti üzərində Ukraynaya məxsus 9 pilotsuz uçuş aparatını məhv edib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Kiyev rejiminin Rusiya Federasiyası ərazisində terror aktları törətmək cəhdlərinin qarşısı alınıb. Əlavə olunub ki, hücum nəticəsində zərər çəkənlərin sayı hələ ki müəyyən edilməyib. Məhv edilən puaların qalıqlarının yaşayış binasına düşdüyündən bir neçə evə ziyan dəyib. Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov Telegram kanalında qeyd edib ki, Ukrayna silahlı qüvvələrinin Şebekina şəhərini atəşə tutması nəticəsində bir mülki şəxs ağır yaralanıb. Azərbaycan Rusiya-Ukrayna müharibəsinin ilk günlərindən başlayaraq Ukraynaya humanitar yardımlarını davam etdirir. Ölkəmiz bu dəfə də öz dəstəyini göstərib. Belə ki, müharibədən əziyyət çəkən daha 30 uşaq Azərbaycana gətirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən daha 30 müharibədə əziyyət çəkmiş Ukraynalı uşaq ölkəmizə rehabilitasiya xidmətləri ilə təminat üçün gətirilmişdir. Bildirməliyik ki, uşaqlar 10 günlük proqram çərçivəsində Qəbələ Uşaq Rehabilitasiya Mərkəzində rehabilitasiya xidmətləri alacaqlar. Onlara peşəkar mütəxəssislərimiz tərəfindən fərdi terapiyalar, qrup terapiyaları, Əlavə olaraq, tibbi rehabilitasiya xidmətləri, yoga, rəqs və digər alternativ rehabilitasiya xidmətləri təmin olunacaqdır. Bizə qucaq açdığına görə Azərbaycana minnətdarıq. Biz Azərbaycan hökumətinə dəstək olduğuna görə təşəkkür edirik. Burada olmaq olduqca xoşdur. Hər şey qaydasındadır. Slava Ukraini!
Baku News siz deyirsiniz. Əgər tədbir görməsə, iqlim dəyişikliyinin dağıdıcı təsirləri bütün dünyada normaya çevriləcək. Bunu isə Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Bakıda iqlim fəaliyyəti həftəsinin ikinci günündə deyib. Onun sözlərinə görə dəyişən iqlimə uyğunlaşmaq üçün davamlı qida və su sistemləri qurulmalıdır. İlk öncə biz eşitmişik ki, hansı iqlim dəyişikliyi bu iqlim, su və qida proseslərinə təsir göstərir və əhalinin artması və eyni zamanda hava şəraitinin dəyişməsi və artıq bizi tükənməkdə olan resursları daha da böyük təhdid altına alır və eyni zamanda da onların əhəmiyyətini artırır. Bu il, təkcə bu il belə bir dağıdıcı təsirlərin çoxlu təzahürlərini görmüşük. Həm kənd təsərrüfatı üzərində və eyni zamanda da su resursları üzərində. Və bu ilin əvvəlində yağıntıların az olması Afrikada çoxlu qida çatışmamazlığına gətirib çıxartdı və insanları qida təhlükəsizliyi üz-üzə qoydu və su resurslarının azalması eyni zamanda xolera xəstəliyinə gətirib çıxardı Malavidə və digər ölkələrdə və bu fəlakətlər hər üç ölkədə müşahidə edilmişdir və biz artıq iqlim dəyişikliyinin kənd təsərrüfatı üzərində təsirini görürük. Su üzərində təsirini görürük və qida üzərində təsirini görürük. Eyni zamanda Azərbaycanda biz öz təcrübəmizə əsasən deyə bilərik ki, qlobal həllər mütləq yerli reallıqları nəzərə almalıdır. Əgər biz hansısa bir dayanıqlı bir sistem qurmaq istəyiriksə, kənd təsərrüfatı Azərbaycan iqtisadiyyatının vacib bir hissəsidir və təxminən əhalinin üçdə biri bu sahədə çalışır. Lakin son illərə baxsaq, yağıntıların az olması demək olar ki, 10% toplantılarını azaldıb və Xəzər dənizinin də su səviyyəsi azalmaqdadır və su səviyyəsinin aşağı düşməsi artıq ciddi şəkildə dənizin ekosisteminə və sahiliyanın zonaya təsir göstərib, sahiliyanın zonada olan biomüxtəlifliyə təsir göstərib və əgər biz indi tədbirlər görməsək, bu dağıdıcı təsirlər artıq dünyanın hər yerində bir norma halına çevriləcək. İqlim dəyişikliyi təxmin edilir ki, 100 dəfə daha çox quraqlığa səbəb ola bilər. İqlim qlobal temperatur artıq təxminən 2 milyon insanı yer dəyişməsinə səbəb ola bilər və eyni zamanda su resursları üzərində təsir və kənd təsərrüfatı üzərində təsir həm burada, həm də xaricdə bu daha da çətin bir mövzulara çevrilir və ona görə də biz dayanıqlı qida və su sistemləri qurmalıyıq ki, belə bir iqlim dəyişikliyi təsirlərinə uyğunlaşa bilək. Bu ilin ilk yarısında yoxlama və nəzarət tədbirləri çərçivəsində maliyyə sektorunda bəzi pozuntular aşkarlanıb. Mərkəzi Bankın baş direktoru Şahin Mahmudzadə bu barədə məlumat verib. Qurum rəsmisi tətbiq olunan cəza tədbirlərindən danışıb. Son 6 ay ərzində Mərkəzi Bankın həyata keçirdiyi yoxlama və nəzarət tədbirləri nəticəsində ümumilikdə maliyyə sektoru 135 min manat cərimələnmiş və 37 lisenziyanın ləğvi tətbiq olmuşdur. Bunlar da əsasən sığorta agentlikləri ilə bağlıdır. Və əsas səbəb də burada hesabatlılıq və ümumiyyətlə biznes strategiyasındakı çatışmamazlıqlarla bağlıdır. Minimum əmək haqqı və pensiya gələn ildən artırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollegiya iclasında bu barədə məlumat verilib. Sosial sahədə daha hansı addımlar atılacaq ətraflı sıradakı sujetimizdə. Minimum əmək haqqı və pensiyanın artırılması ilə bağlı təkliflər hazırlanıb. Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq, gələn ildən ölkə üzrə minimum əmək haqqının və minimum pensiyanın artırılması təmin ediləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev nazirlikdə keçirilən kollegiya iclasında bildirib. Nazir qeyd edib ki, qeyri-dövlət pensiya fondlarının yaradılması ilə bağlı 20-dən çox normativ hüquqi akt layihəsi hazırlanıb. 52 növ müavinət və təqaüdün proaktiv qaydada təyin olunduğu, sosial ödənişlərin təyinatı mexanizminin əhatəliyinin artırılması istiqamətində işlərin davam etdirildiyini bildirib. Nazirlik tərəfindən həqiqə hərbi xidmətə çağırılan vətəndaşların yekun tibbi müayinəsi prosesinin rəqəmsal həllərin tətbiqi ilə həyata keçirildiyi vurğulanıb. Xatırladaq ki, 7-ci çağırış Milli Məclisin ilk iclasında çıxış edən Prezident İlham Əliyev 2025-ci ildən minimum əmək haqqı və minimum pensiyanın yenidən artırılması ilə bağlı göstəriş verildiyini bildirib.
Ölkənin sənədsiz evlər problemi müzakirə illərdir ki, müzakirə olunsa da həllini tapmır ki, tapmır. İnsanlar yaşadıqları evlərinə çıxarış ala bilmirlər. Lakin bu yaxınlarda təsdiq edilən yeni sənədə əsasən bu problem də tarixə qovuşa bilər. Azərbaycanda çıxarışı olmayan fərdi evlərin sayı 100 minlərlədir. Problemin səbəblərindən biri də belə evlərin yaşayış məntəqəsi yox, digər təyinatlı torpaqlarda tikilməsidir. Nəticədə sözü gedən amil həmin ərazilərdə tikilən evlərin sənədləşdirilməsində problemə çevrilir. Xatırladaq ki, ölkə başçısı sentyabrın 28-də imzaladığı fərmanla torpaqların kateqoriyalara aid edilməsi və onların bir kateqoriyadan digərinə keçirilməsi qaydalarını təsdiq edib. Belə olan halda adı çəkilən qayda bu məsələni həll etməyə imkan verəcək. Yeni dəyişikliyə əsasən artıq təyinat dəyişikliyinin mümkünlüyünü nəzərə alaraq düşünürəm ki, yaxın gələcəkdə bu tip əmlakların çıxarışlarının verilməsi və xüsusən də ilk növbədə onların torpaqların təyinatlarını dəyişdirilərək yaşayış məntəqələri torpaqlarına çevrildikdən sonra üzərinə tikilmiş tikililərə də çıxarışların verilməsi mümkün olacaqdır. Bununla bağlı müxtəlif sərəncam və fərmanlar olsa da, lakin uzun illərdir ki, bu prosesin həyata keçirilə bilməməsinin əsas səbəb torpaq sahələri təyinatlarının dəyişikliyi ilə bağlı gözlənilən həmin dəyişiklik və qərar idi. Və bəzi ərazilərdə torpaqların təyinatını dəyişilərək həmin ərazilərdəki əmlaklara çıxarışların verilməsi mümkün olsa da, lakin bir çox ərazidə tikilmiş yaşayış massivləri var ki, bunların da bir hissəsi qadağan olunmuş ərazilərdə aparılmış tikililər olduğuna görə, həmin ərazilərdə olan əmlaklara qanunvericiliyə uyğun olaraq çıxarışların verilməsi mümkün deyil. Yeni qaydaya görə yaşayış məntəqələri üçün nəzərdə tutulmayan sahələrdə olan evlərin yerləşdiyi ərazilərin kateqoriyasının dəyişdirilməsi zəruridir. Torpaq sahəsində tikinti niyyəti olduğu halda vətəndaşa aid ərazi yaşayış məntəqəsi üçün nəzərdə tutulmayıbsa, təyinatı dəyişdirilərək Dövlət Şəhərsalma və Arxitektura Komitəsindən tikintiyə icazə verilməsinin mümkünlüyü barədə rəy alınmalıdır. Rusiya paytaxtında qeyri-adi bir xidmət. Vəfat edən yaxınların külünü həqiqi brilliantlara çevirmək populyarlıq qazanır. Ölkədə sosial şəbəkələrdə yayılan məlumatlara görə getdikcə daha çox Moskvalı ölən qohumlarının xatirəsini bu cür ekstravagant üsulla əbədləşdirmək üçün böyük məbləğ ödəməyə hazırdır. Belə ki, xatirə brilliantının qiyməti 5000 avro, yəni təxminən 9400 manatdan başlayır. Mütəxəssislər yüksək qiyməti insan külündən qiymətli daş yaratma prosesinin son dərəcə mürəkkəb və əmək tələb edən bir proses olması ilə izah ediblər. O da vurğulanıb ki, bahalı olmasına baxmayaraq, xidmətə tələbat hər ay artır. Bununla belə hüquqşünaslar xəbərdarlıq ediblər ki, mərhum insanın külü ilə bu cür davranış ölülərin cəsədlərinə qarşı təhqir kimi qiymətləndirilə bilər. Lakin Rusiyada hələ ki, xatirə almazları hazırlamasına görə məsuliyyətə cəlb edilmə prezidenti olmayıb. Belə dəyərli tamaşaçılarımız, bu saata çatdıracağımız xəbərlər hələ ki bu qədər. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekanslar yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom Bak Telekomda 10-cu Setinet 18-ci Connect TV-də 2-ci KTV-də analog yayımında 12-ci rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 66, rəqəmsal yayımda 16, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.